Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayı vel murselin. Vel akibetu lil muttakin. Vela udvana illa ala zalimin. Rabbi şrahli sadri. Ve yessirli emri. Vehlu lugdeten min lisani yafkahu kavli emma ba'd. Mühterem kardeşler. İlk önce sizi salamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Ama sonra inşallah biz bugünden teze bir kitabın şerhine başlayırız Allah'ın izniyle. Ve bu kitap Şeyhülislam Muhammed bin Abdülvahhab'ın Usulü Selase ve Adilletuha kitabıdır. Yani üç esas ve onun delilleri kitabıdır. Bu kitap öz mevzusuna göre mühim olduğu için ve her bir Müslümanın bilmesi gereken bir ilim kaynağı olduğu için bu kitabın keçirilmesi, dirase edilmesi, öğrenilmesi vacibdir ve bilinmesi de her bir Müslümana vacibdir ve gerekir. Çünkü bu kitap mühim bir mevzudan danışılır. Her bir kesin, her bir Müslümanın bilmesi gereken qəbirdə meleklerin her bir insana verdiği sualın bir növ cevabları bu kitabda merhum Şeyh Muhammed bin Abdülvahhab rahmetullahi aleyh tərəfindən cəm edilmişdir və bu balaca bir kitabçadır, kütəyibdir və həcminin kiçik olmasına baxmayaraq bu kitabda böyük faydalar, böyük hikmətlər cəm edilmişdir. Bu səbəbdən də bu kitabın öyrənilməsi mətlubdur. Lakin kitaba daxil olmazdan qabaq biz inşallah müqəddimə olaraq şeyxin həyatı barədə və ümumən kitab barədə qısa da olsa məlumat vermək istəyirik. İnşallah o Şeyxülislam zülmətlərin çırağı bəşər evladının fayda mənbəyi Şeyx İmam Muhammed bin Abdülvahhab İbni Süleyman İbni Ali İbni Muhammed İbni Əhməd, İbni Raşid, İbni Bureyd, İbni Muhammed, İbni Müşrif, İbni Umar, İbni Ma'dad, İbni Reis, İbni Zahir, İbni Muhammed, İbni Ulvi, İbni Vuhayb, İbni Qasim, İbni Musa, İbni Mes'ud, İbni Uqba, İbni Süneyya, İbni Nuhşil, İbni Şaddad, İbni Zuhayr, İbni Şihab, İbni Rabiya, İbni Ubey, Savad İbni Malik, İbni Hanzala, İbni Malik, İbni Zeyd Menat, İbni Temim, İbni Murra, İbni Ad, İbni Tanca, İbni İlyas, İbni Madar, İbni Nizar, İbni Maad, İbni Adnan, İbni İsmail ve İbni İbrahim'dir. Bu nesab şeyhin nesabidir ve bu nesab güvenilen raviler tarafından şecere silsilesiyle mütevatir olarak nakledilmiş ve rivayet edilmiştir ve nisbeti de bu kişilere sahihdir. Şeyh Muhammed İbni Abdülvahhab Hicrətin 1115-ci ilində, miladi 1703-cü ilində anadan olmuş və hicrətin 1206-cı ilində, miladi 1792-ci ilində 91 yaşında vəfat etmişdir. Bəllidir ki, Şeyx Muhammed təlatümlü və keşməkeşli, istirarlı bir dönemde
yaşamıştır ve o dönemdeki siyasi ve dini durumu incelemeyi eğer inceleseyiz, yani nezer salsak, yani belə nəticəyə gəlirik ki, yani o dönemde bellidir ki Şeyh Necd bölgesindendir, yani Uyeyne deyilən yerde anadan olmuştur ve Necd bölgesi de Ərəbistan yarımadasının mərkəzində və ya şimalında indiki paytaxt, yəni Səudiyyə dövlətinin paytaxtı Ər-Riyad və ətrafında olan torpaqlardan ibarətdir. Və həmin dönəmdə şeyxin anadan olduğu dönəmdə və ondan əvvəl və həmin dönəmdə Nəcd vilayəti formal olaraq da olsa Osmanlı dövlətinin tərkibində idi. Formal olaraq ona görə ki, Nəcd bölgəsi ümumən heç zaman, yəni orada şiddətli, isti və səhralıq olması səbəbindən, hər hansı bir maddi nemətin orada olmaması səbəbindən, ora nə yəni Osmanlı valiləri, nə də Türk qarnizonları ora gələ bilmişlər. Hətta Sultan Səlim'in dönemində ora böyük bir Türk ordusu geldiği zaman susuzluğdan 55 minlik koşun orada tələf olmuştur, vefat etmiştir. Ve bu sebepten de həmin bölge ümumiyyətlə nə işğalçıların min illər ərzində, nə işğalçıların, nə də yabancı ünsürlərin istilasına məruz qalmamışdır. Çünki ora, yəni ta qədim zamanlardan ərəblərin nəzdində qəbilə dövlət şəklində onların dövlətçiliyi formalaşmışdır və yəni hər qəbilənin öz ərazisi var idi və onlar da bir növ dövlət şəklində başçı və s. onun köməkçiləri və s. səviyyəsində fəaliyyət göstərmişlər. Və bəllidir ki, şeyxin zamanında artıq Osmanlı dövləti zəifləmişdi və artıq bu torpaqlarda, Ərəbistan torpaqlarında zəifləmişdi, artıq oranı əldə saxlamaq imkanında deyildi və bu səbəbdən də həmin dönəmdə müəyyən siyasi proseslər baş vermişdir. Ki bunun da nəticəsində bir müddətdən sonra Osmanlı dövləti Ərəbistanı itirmişdir və orada onların müstəqilliyi, ərəblərin müstəqilliyi elan edilmişdir və orada siyasi durum, yəni Suud ailəsi obri qəbilələri də ətrafında cəm edərək bir dövlət qurmuşdur. Amma o dönəmdə Nəcd vilayətində ümumən Ərəbistan yarımadasında dini durumu vəsf etsək, müraciət etsək görərik ki, insanlar yenidən yəni cahiliyyə dönəminə qayıtmışlar, bir çox İslami əhkamlar tərk edilmişdi və yenidən İslamdan əvvəlki cahiliyyə dönəminə çoxları dönmüşdür. Şərqşünaslardan Paul Graf 1862-1863-cü illərdə Mərkəzi və Şərqi Ərəb Yarımadası jurnalı əsərində Nəcd xalqını haqqında, yəni vəsf edərkən belə demişdir ki, Quranı tərk etdilər və qiblənin hansı tərəfdə olduğunu belə unutdular, zəkatı, orucu və həcci unutdular. Və o dönəmdə insanlar dediyimiz kimi yenidən cahiliyyə dönəminə qayıtmışdılar. Dinin bir çox əhkamları tərk edilmişdi və ya təhrif edilmişdi. Sünnədə, Quranda gəldiyi vəziyyətdən, dəlillərdən əks mövqəyə sapmışdılar. Və hətta o dönəmdə insanların çoxu şirkə yuvarlanmışdı və bir çox Nəcdin Diriyə adlanan yerində bir çox sahabələrin
qəbirləri var idi ki, insanlar o qəbirlərdən mədəd umurdular. Məsələn, Cübeylə bin Zeyd bin Xattabın, deməli, Şeyb Qubeyranın, Dirar bin Əsharın və s. qəbirləri var idi ki, həmin bölgələrdə. Yəni, insanlar həmin qəbirlərə gedib o qəbirlərdən müəyyən mədədlər umurdular və ehtiyaclarını istəyirdilər. Hətta Buleydətül Fəddə deyilən yerdə fəhal adlanan ağac var idi ki, xurma ağacı ki, insanlar bu ağacı tavaf edərək bu ağacdan bərəkət, mədəd umurdular. Hətta yəni evladı olmayan qadınlar bu ağacdan mədəd umurdular. Və bu da göstərir ki, açıq aydın ki, insanların o dönəmdəki dini vəziyyəti və ya əqidələri, ehtiqadları hansı durumda idi. Bu səbəbdən insanlar Qur'anı və sünnəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini tərk edərək mövhumatlara və xurafatlara yönəlmişlər və əqidələrini, ehtiqadlarını bunun üzərində qurmuşlar. Amma şeyxin həyatına gəlincə, şeyx böyük ənənələri olan bir ailədəndir. Böyük, deməli, həmin ailədən çoxlu sayda alimlərin çıxdığı bir ailədəndir. Məsələn, onun atası Əbdülvahab, deməli, böyük alimlərdən idi. Uyeynə və Hüreymələ bölgəsinin qazisi idi. Qaziliyini icra edirdi. Onun babası Süleyman bin Əli Nəcd alimlərinin və Nəcd və daha geniş, yəni ətrafının alimlərinin rəisi idi. Onların deməli mərcisi idi, yəni alim olaraq ona gəlib hər hansı bir müəyyən ixtilaflı və ya müşkil olan məsələləri ona sorurdular. Həmçinin o bir müddət Uyeynənin qaziliyini də icra etmişdir. Həmçinin şeyxin əmisi İbrahim ibn Süleyman ibn Əli məşhur kitabların sahibi idi, alim idi. Həmçinin ikinci əmisi Əhməd ibn Süleyman ibn Əli də elm əhlindən idi, alim idi. Həmçinin şeyxin qardaşı Şeyx Süleyman ibn Əbdülvahab, həmçinin onun uşaqları, yəni şeyxin öz uşaqları, öz evladları, deməli 5 evladı şeyxin hamısı dönəminin böyük alimlərindən olmuşdur. Həmçinin şeyxin dayısı Muhammed, deməli Seyf ibn Muhammed ibn Azzaz, o da fəqih idi, alim idi. Həmçinin qardaşı Süleymanın uşaqları və nəvələri də hamısı dönəmlərinin alimləri idi. Onu da qeyd edim ki, yəni şeyx böyük zəka və iti hifz sahibi idi. O hətta yəni 7 yaşına çatdığı zaman artıq Quranı əzbər bilirdi, əzbərləmişdi və hətta gənc yaşında olduğu zaman, yəni hətta bığ yerləri tərədiyi zaman onun yanına artıq, yəni fətva dalıcan başqa bölgələrdən səfər edib gəlirdilər. Şeyx elm tələb etmək üçün Məkkəyə, Mədinəyə, Bəsrəyə və s. bölgələrə səfər edərək elm əldə etmişdir. Amma Şeyx Muhammed ibn Abdülvahab'ın şeyxlərinə gəlincə, şeyx dönəminin böyük alimlərindən dərs almışdır, elm almışdır və ilk aldığı elm əhlindən atası Abdülvahab'dır. O, Nəcdin müftisi idi və ondan fiqh elmini götürmüşdür, Qurana əzbərləmişdir onun vasitəsilə, onun köməkliyi ilə. Və bəllidir ki, onlar, yəni
o şeyhin babaları, atası vesaire ümumiyyətlə həmbəli məzhəbində idilər və onların da keçdiyi fiqh həmbəli məzhəbi üzərində qurulmuşdu. Şeyhlərindən ikincisi Abdullah ibn İbrahim ibn Seyf el-Necdi el-Mədənidir. Şeyh onunla bərabər Sahih-il Buxarini və Sahih-il Müslimi oxumuşlar və öyrənmişlər və həmsinin ondan, yəni onun icazəsi vardır, həmsinin onunla birlikdə onun şərhlərini, bu iki kitabın şərhlərini keçmişlər, həmsinin Sünəni Tirmizinin sənədi ilə, Əbu Davudu sənədi ilə, sənədləri ilə və İbn-i Macənin sünənini, həmsinin İmam Nəsəyinin Sünənül Kubra kitabını, həmsinin İmam Ed-Dariminin Sünən kitabını və başqa kitabları deməli Şeyx Abdullah ibn İbrahim Seyfən Nəcdi Əl-Mədəni ilə keçmişdir. Həmsinin başqa kitablar bunlardan Əl-İraqinin Əlfiyyə kitabı, Əl-Munzirinin Ət-Tərğib və Tərhib kitabı, İbn-i Malikin Əl-Xulasə kitabı, həmsinin İbn-i Hişamın Sira kitabı, həmsinin İbn-i Həcər Əl-Əsqalaninin kitablarını, Qadi İyadın kitablarını, həmsinin qiraət kitabları və başqa qiymətli kitabları onunla oxumuşdur və tədris etmişdir. Həmsinin şeyxin şeyxlərindən üçüncüsü İmam Mühəddis Muhammed Həyat Əs-Sindidir. Şeyxlərindən dördüncüsü şeyx Muhammed Əl-Məcmuidir. Şeyxlərindən beşincisi Əli Əfəndi Ət-Dağıstani. Altıncısı Əbdüllətif Əl-Əfəlaqi Əl-Əhsayidir. Şeyxlərindən yeddincisi Şeyx İsmail Əl-Əcluni. Səkkizincisi Şeyx Abdullah İbni Səlim Əl-Basri. Şeyxlərindən doqquzuncusu Şeyx Sibğatullah Əl-Heydəri və başqa şeyxlərdən dərs almışdır. Amma şeyxin tələbələrinə gəlincə, təbii ki, şeyxin çoxlu tələbələri olmuşdur. Çünki şeyx uzun müddət dərs tədris etmişdir. Lakin biz onun ən məşhur olan tələbələrini qeyd edəcək inşallah. Birincisi, Saud ibn Əbdüləziz ibn Muhammed ibn Saud'dur. İkincisi, Hüseyn ibn Şeyx Muhammed ibn Abdülvahab Əl-Qadi. Yəni, bu şeyxin öz evladıdır, oğludur. Üçüncü şeyx tələbəsi Əli ibn Şeyx Muhammed ibn Abdülvahab, bu da onun evladıdır. Dördüncüsü Abdullah ibn Şeyx Muhammed ibn Abdülvahab, bu da şeyxin evladıdır. O da zamanında Ədriyyə şəhərində qazilik etmişdir. Beşincisi də şeyxin evladı, yəni İbrahim İbni Muhammed İbni Abdülvahabdır. Altıncısı, şeyxin nəvəsi Əbdurrahman İbni Həsən İbni Muhammed İbni Abdülvahabdır. Onun məşhur Fətül Məcid kitabı vardır ki, şeyxin Kitab-ı Tövhid kitabına yazdığı ən gözəl şərhlərdən biridir. Fətül Məcid kitabı. Şeyxin tələbələrindən yeddincisi Əlləməl Cəlil Qadi Həmd ibn Nasir ibn Osman ibn Məmərdir. Səkkizincisi Əl-Vəşəm ibn Abdüləziz ibn Abdullah Əl-Hüseyn Əl-Nasiri. Doqquzuncu Səyid ibn Həcər Hutab bəni Təmim qəbiləsinin qazisidir. 10-cu tələbələrindən Həmd ibn İbrahim ibn Həmd ibn Abdülvahab ibn Abdullahdır. 11-ci Deyləmin qazisi Muhammed ibn Süveyləm. 12-ci Əbdurrahman ibn Xümeys. 13-cü Əbdurrahman ibn Nasir Uyeynə bölgəsinin
gazisi olmuştur hemçinin. 14. Şeyh Muhammed İbni Sultan el-Uvseci hemçinin Muhammel'in ve Ehsan'ın gazisi olmuştur. 15. Şeyh Abdurrahman İbni Abdül Muhsin Ebul Hasan Hureymile'nin gazisi olmuştur. Hemçinin Ez-Zülfe ve başka bölgelerin gazılığını icra etmiştir. Şeyh talebelerinden 16. Şeyh Hüseyin İbni Abdullah İbni Aydan el-Gadi, o da Hureymile'de gazilik etmiştir. 17. talebelerinden Şeyh Abdülaziz İbni Süveylem, o da Qasım bölgesinin gazisi olmuştur. 18. talebelerinden Hend İbni Raşid el-Uveyni, 19. Şeyh el-Allama Hüseyin İbni Gannam, Ravdatul Efkar ve Efhem kitabının sahibi ve başkaları olmuşlar. Ama Şeyh İmam Muhammed İbni Abdülvahab'ın yazdığı, təsnif etdiyi kitablara gəlincə Şeyh bir çox faydalı əsərin müəllifidir. Bu kitablardan ən fəzilətli, ən üstünü olanı Kitab-ı Tövhiddir. Yəni Tövhid kitabıdır. Bu kitabda Şeyh yəni bir müsəlmanın eytiqad etməsi gərəkdiyi və çəkinməsi tövhid məsələsində və şirk məsələsində çəkinməsi gərəkdiyi məsələləri toplamışdır və bu kitabda bu kitabın qiymətli olması ondan ibarətdir ki, bu kitabda Şeyh özündən heç bir şey deməmişdir. Yalnız Allahın və onun peyğəmbəri Muhammed Mustafa sallallahu aleyhi ve sellemin və sahabələrin və ya tabiinlərin və ya üç nəsildən olan sələflərin sözlərinə istinad etmişdir. Həmçinin əsərlərindən ikincisi Kitabul İman, üçüncü kitab Usulul İman, dördüncü kitab Fədailul İslam, beşinci kitab Fədailul Qur'an, altıncısı Əs-Sirətul Muxtasara, Peyğəmbər sallallahu aleyhi ve sellemin müxtəsər sirəsi, yəni həyatı. Yeddincisi Əs-Sirətul Mutulə, yəni uzun sirə, təfsilatını bəyan edən sirə. Səkkizincisi Muxtasarus Savayiq, yəni bu İmam İbnül Qeyyimin Savayiq kitabının müxtəsəridir. Dokuzuncu kitab Muhammed'in demeli Şeyhülislam İbni Teymiyyənin El-Aql ve Nəql kitabının müxtəsəridir. Muxtasarul Aql ve Nəql. 10. kitab Muxtasarul Minhacü Sünnə, həmçinin Şeyhülislam İbni Teymiyyənin Minhacü Sünnə kitabının müəllifidir. 11. kitab Muxtasarul Fəthul Bari, Səhihil Buxarinin şərhi olan İbn Həcər Əl-Əsqalaninin Fəthul Bari kitabının müxtəsəridir. 12. kitab Muxtasarul Hədiyin Nəbəvi, 13. Məcmul Əhadis Murattabə Alə Əbvəbül Fiqh, fiqh babları üzərinə tərtib edilmiş hədislər məcmusu. 14. Muxtasarul Şərhul Kəbir Vəl İnsaf kitabıdır. 15. kitab Keşf-ül Şübhət, 16. kitab Ədəb-ül Məşi ilə Salat, yəni namaza gedənin ədəbləri, 17. kitab Əl-İstinbat kitabıdır, 18. kitab Məsailül Cahiliyyə, Cahiliyyə məsələləri, 19. kitab Kitab-ül Kəbair, yəni Böyük Günahlar kitabı və 20. kitab Mufidul Müstəfid fi hukmi tarikut tövhid, yəni tövhidi tərk edənin hökmü barədə faydalı olan fayda mənbəyi. Və həmçinin başqa kitabların müəllifidir və bu kitablar
çok faydalıdır ve hemen kitablarda bir çox faydalar ve hikmetler cem edilmiştir. Şeyh Muhammed bin Abdülvahhab öz dəvəti ilə insanların İslam'ın əhkamlarını tərk etdiyi və bir çox İslami əmirlər tərk edildiyi zaman insanları yenidən İslam'a qaytarmaq üçün böyük islah edici dəvət tədbirləri görmüşdür və bunun nəticəsində də insanların yenidən İslam'a qayıdışı baş vermişdir və bu dəvət sonradan bütün Ərəbistan yarımadasına və hətta onun da sərhədlərini aşaraq bütün İslam coğrafiyasına yayılmağa başlamışdır. Şeyxin əqidəsi şək yoxdur ki, Sələf-i Salihin əqidəsinə, Əhl-i Sünnə vəl Cəmaatın əqidəsinə uyğun olmuşdur. Lakin fikdə onun məzhəbi həmbəli məzhəbidir. Necür nə ki, atasının və babalarının və həmçinin onun evlatlarının və nəvələrinin və sonra gələn nəsillərin demək olar ki, çoxunun və ya demək olar ki, hamısının rəsmi məzhəbi həmbəli məzhəbidir. Şeyx Hicrətin 1206-cı ilində və ya miladi 1792-ci ildə vəfat etmişdir. Uca Allah şeyxə 6 evlad nəsib etmişdir. Bunlar Əli, Abdullah, Hüseyn, Həsən, Əbdüləziz və İbrahimdir. Onlardan da 4-ü, hətta o vəfat edəndən sonra da qalmışlar. Həsən, Hüseyn, Əli və Abdullah və bundan sonra, yəni şeyxin ailəsi, zürriyyəti artmışdır və onların hamısı bu 4 evladdan törəmişlər və hal-hazırda da şeyxin ailəsi Ali Şeyx adı ilə tanınır və məşhurdur və Saudiya dövlətində də bu nəsil mərufdur və bilinəndir və bir çox alimlər, elm əhli bu nəslə, nəsəbə nisbət edilmişdir. Həmçinin onu da qeyd etmək lazımlı bilirəm ki, Şeyx Muhammed ibn Abdülvahhaba istər həyatında və istər həyatından sonra bir çox iftiralar atılmışdır. Hətta onun güya İngilis cəsusuna dedikləri ilə oturub durması barədə, yəni dedikodular da yayınmışdır, amma bunlar hamısı əsassızdır və batildir və iftiradan başqa bir şey deyil. Hətta indinin özündə də, yəni elmi cəhətdən kimsə şeyxin istər əsərlərinə və istər əqidəsinə və istər mövqeyinə elmi cəhətdən ona cavab vermək qüdrətində deyildir. Və bu da onu göstərir ki, şeyx ona atılan iftiralara və böhtanlara baxmayaraq doğru əqidədə olmuşdur, doğru mövqeydə olmuşdur və sələfin mövqeyində olmuşdur. İstər əqidə olaraq, istər fiqh olaraq və istər başqa sahələr olaraq. Amma keçəcəyimiz kitaba gəlincə, yəni Usulü Sələsə və Ədillətuha kitabına gəlincə, yəni 3 əsas və onun dəlilləri kitabına gəlincə, bu kitab həcminin kiçik olmasına baxmayaraq bu kitabda böyük faydalar cəm edilmişdir və hər bir müsəlmanın bu kitabdan olan əhkamları bilməsi və bundan faydalanması gərəkir. Bu səbəbdən də bizim bu kitaba müraciət etməyimiz əslən bu səbəbdəndir və bu kitab ümumiyyətlə yazıldığı vaxtdan İslam ümməti və İslam alimləri arasında böyük ilgi görmüşdür. Bu kitab dəfələrlə saysız hesabsız dəfə çap edilmişdir və indinin özündə də onun hətta onlarla və ya yüzlərlə çapı vardır, nəşri vardır, hətta
Alimler bu kitaba böyük ilgi göstermişler, dediğim kimi onu şerh etmişler ve bu kitabın onlarla ve hatta yüzlerle şerhi mevcuttur. Bakmayarak ki o yani bir kitap olarak İslam ümmeti arasında 3 əsrə yakın bir müddətdə olmasına bakmayarak bu kitap Müslümanlar arasında, hepsinin alimler arasında büyük ilgi ile karşılanmıştır. Ve muasir alimlerden demek olar ki hamısı bu kitabı şerh etmişler. Bu alimlerden mesela qeyd etmek olar Şeyh İbni Baz, Şeyh İbni Useymin, Şeyh Luhaydan, Şeyh Fauzan. Beləliklə bu dərsimizdə müxtəsər olaraq Şeyh Muhammed İbni Abdülvahab'ın və onun 3 əsas və dəlilləri kitabı barədə qısaca məlumatı götürdük. İnşallah artıq gələn dərsimizdən kitabın mətnini götürəcəyik Allah'ın izni ilə. Sonda da yenə Allah Subhanahu Taala'ya həmd-ü səna etmək istəyirəm. Və Peyğəmbərimiz Muhammed Mustafa sallallahu aleyhi ve selleme və onun əhli beytinə və bütün sahabələrinə və gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Və salamu aleykum və rahmetullahi və bərəkatuhu.